Allah rəhmət eləsin. Bilirsiniz ki, 5-21 qurtuluş münasibətilə biz bu tədbiri təşkilləmişik. Bərdə rayon mədəniyyət mərkəzindən Bərdə şəhər 2 nömrəli uşaq musiqi məktəbinin birgə hazırladığı bir tədbirdir. Çox xoş oldu ki, siz bu tədbirdə bizim deməli kənd mədəniyyət klub işçilərimiz də var, kitabxana işçilərimiz də var, muzey işçilərimiz və musiqi məktəblərdən də başqa həmkarlarımız burada iştirak edirlər. Xırda müəllimə, sizin adınızdan, kollektivimiz adından və öz adımızdan hamısına təşəkkür edirik və tarixdə elə hadisələr baş verir ki, onlar bir xalqın, bir ölkənin müqəddəratını həll etməklə bərabər zaman-zaman yaddaşlarda yaşayır, əbədi həyat qazanırlar. Azərbaycan xalqının həyat sannaməsinə qızıl hərflərlə yazılan 15 iyun milli qurtuluş günü də belə hadisələrdəndir. Tarixə çevrilən, yaddaşlardan silinməyən bir gündür. 15 iyun milli qurtuluş günü xalqımız üçün, respublikamızın hər bir vətəndaşı üçün qürur duyulası əziz bir gündür, iftixar günüdür. Bilirsiniz ki, keçən əsrin 90-cı illərində Azərbaycan çox ciddi çətinliklərlə üzləşmişdi və belə bir ağır şəraitdə o ümummilli liderimiz xilaskarlıq missiyasını öz çiyinlərinə götürdü və bu günləri biz ürəklə deyirik ki, ulu öndərimizin bütün arzuları reallaşıb həqiqətə çevrilib. Biz başımız üzərində dalğalanan üç rəngli bayrağımızla fəxr edirik. İnsana vətəndən əziz şey yoxdur. Vətən isə onu qoruyanlarındır. Bir daha 15 iyun Milli Qurtuluş Günü münasibətilə sizin hamınızı təbrik edirəm. Və tarixi hadisələrlə əlamətlər olan belə günlərdən ən önəmlisi qədim dövlətçilik tariximizə Milli Qurtuluş Günü kimi daxil olmuş 1993-cü ilin 15 iyun günüdür. Milli Qurtuluş Günü sadəcə təqvim bayramı deyil, böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Vətənini, xalqını sevən həmin çətin, ağrılı günlərin dəhşətlərini yaşayan, hadisələri gözləri ilə görən insanlar üçün 15 iyun əsl qurtuluş tarixi. Azərbaycan xalqının ölüm-dirim mübarizəsinin tarixidir. Bu tarixi yaradan isə Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan və xalqına arxadayaq olan qurtuluşun günəşi ümummilli lider Heydər Əliyevdir. Cənnətə dönsən, aləm cənnətə dönsən.
Mən də bu bayram münasibəti ilə xalqımızı, vətənimizi, ordumuzu, cənab prezidentimiz Ali Başkomandan İlham Əliyev cənablarını, hamını, bütün azərbaycanlı olan hər bir kəsi təbrik edirəm. Çox gözəl bir ruh yüksəkliyi ilə mən bu bayramda iştirak edirəm. Əziyyəti, zəhməti keçən hər bir kəsə öz təşəkkürümü bildirirəm və vətənim Azərbaycana belə günlər elə gözəl yaraşır. Yaşasın Azərbaycan. Yaşasın. Thank you.
hər birinizi xoş gördük. Əlbəttə ki, bu gözəl gündə hər birinizi bu bayram münasibəti ilə, 15 iyun Qurtuluş Bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. İştirakınız üçün hər birinizə təşəkkürümü bildirirəm. Gülbəz müəllimə bütün fikirlərini bildirdi. Mən də onu demək istəyərdim ki, bugün çox ürək açıqlığı ilə qeyd edirik bu bayramı biz. Ona görə ki, alnımız açıq, üzümüz ağdır. Allah möhtərəm prezidentimizin canını sağ eləsin, onu var eləsin, xalqımızın üstündən əskik olmasın, milli ordumuz var olsun. Allah şəhidlərimizə rəhmət eləsin qəni-qəni. Onların sayəsində bugün biz ürəklə danışırıq, mikrofon götürürük əlimizə, ürək sözlərimizi deyirik. Allah qazilərimizə can sağlığı versin. Hər birinizi bir daha təbrik edirəm. Yaşasın Azərbaycanım, yaşasın Qarabağ, həmişə irəli, qələbələrə doğru Azərbaycan, qurtuluşun mübarək, güla gün olsun, gedək alınmış torpaqlarımızda bu gözəl bayramları qeyd edək. Bax elə bu kollektivlə, bu cəmaatla, bu millətlə bir daha yaşasın Azərbaycanım, sağ olun. Ordumuz yaşasın, yenə də xalqımız. Canım zaman. Pa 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 pa.
Mədəniyyətin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin yerli nümayəndələri də iştirak edir və bu mədəniyyət tədbiri məkanı bildiyiniz kimi bizim dəyərli abidəmiz, qiymətli dünya əlmiyyətli abidəmiz Allah Allah türbəsinin məkanı seçilmişdir və bu da təsadüf deyil, çünki ümumilli lider ulu öndərimiz daima hər zaman abidələrə bilim, milli mədəniyyətin qorunmasına böyük diqqətlə yanaşırdı və onun davamçısı prezidentimiz hörmətli cənab İlham Əliyev hal-hazırda da bu siyasəti davam etdirir və bizim abidələrimiz, hətta bu bizim Allah Allah türbəsi də bütün artıq dünya aləmində tanınmaqdadır. Və mən sizi hər birinizi 15 iyun Milli Qurtuluş Günü münasibətilə ürəkdən təbrik edirəm. Bayramınız mübarək. Təşəkkür edirəm hamınıza, çox elədiyiniz üçün və sonda yenə də mən bizim bu gözəl musiqiçilərimizə sizdən bir gözəl alqış istəyirəm. Sağ olun, Qarabağ.